hayatla hayat. Senet dostlarım hamsı gelip, hamsı gelmeyen de zen gelir. Çok çok gelipler, Allah razı olsun. Ben hiç kimle narazı değilim. Benim dostlarım, benim senet adamlarım. Hemşe meyni olup, taş koymayıplar beni. Hər kəsin Novruz Qartal kimi tanıdığı aktyor Novruz Əliyev özünü epizodik və əsas rolların bacarıqlı ifaçısı kimi göstərib. Azərbaycan dramaturqlarının eləcə də xarici ölkə yazıçılarının əsərlərində onlarla yadda qalan sürətlər yaradıb. Onun Toy Kimindir, Durna, Hicran, Lənət Şeytana, Özümüz Bilərik, Milyonçunun Dilənçi Oğlu, Sevindik Qız Axtarır, Nənəmin Şahlı Quşu və s. kimi tamaşalardakı rolları tamaşaçıların dərin rəğbətini qazanıb. O, eyni zamanda Gülüş Sanatoriyası Qəzəlxan Şirvalanın Məhəbbəti seçilən kimi filmlərdə də iştirak edib. 25 iyun 2013-cü ildə Azərbaycanın Əməkdar Artisti Fəxri adına layiq görülüb. 6 may 2015-ci ildə, 6 may 2016-cı ildə, 1 may 2017-ci ildə və 9 may 2018-ci ildə Prezident mükafatına da layiq görülüb. Lakin hal-hazırda aktyor onkoloji xəstədir. Ona nə xalq artisti adı verilib, nə də ki evi var, kirayədə yaşayır. Mən xalqımıza can sağlığı, əmrəmanlıq, sülh, firavanlıq arzu edirəm. Valla, mən ömür boyu xəstə olmamışam. Həmişə qastrollarda olmuşam, konsertlərdə olmuşam. Birinci Qarabağ döyüşündən bugünə qədər səngərlərdə olmuşam, odun alovun içində olmuşam, taxaralarda olmamışam. Mən heç xəyalıma gəlməz ki, belə bir iş gələr başıma. Mən xəstə olmamışam. Xəstə olmamışam, həmişə yaradılıqla məşğul. Bu ev haqqında filan düşünməmişəm. Deməcəm ki, hər şey yaxşı olar. Devlətimiz var, qanunlar var. Mən də yəqin ki, öz layiqi qiymətimi alaram. Gəldik 75-in astanasında. Motor stop elədi. Stop elədi. Mən həyatım boyu yaxşılıq eləmişəm. Heç kimə pis eləməmişəm. 20 il mən aktyor truppasının rəhbəri olmuşam. Heç kim məndən zərrə qədər inciməyib. İnciməyib. Mən xalq adamıyam. Mən devlətimə sadiq olmuşam. Mən ulu öndərçiyəm. Mən nə bilim, Azərbaycanımın bu günü ilə fəxr edirəm. Bundan əlavə də yeniləşən devletə dəstək İctimai Təşkilatın təsisçisiyəm. Quruculardan biriyəm, Aqsaqqalıyam. 100 minlərlə üzvü var o təşkilatın. Almaniyada, Fransada, Rusiyada, hər yerdə fəaliyyət göstərir. Bu da mənim xidmətlərimdir. Amma çox təəssüf edirəm ki, deyirlər, milli qəhrəman, mən hər bir insan gördüyü işlərin qəhrəmanıdır. Əgər xalqına zərrə qədər xeyir veribsə, o öz peşəsidir. Qəhrəmanıdır. Mən də o ilə fəxr edirəm. Fəxr edirəm ki, bu bir aydan çoxdur. Mən xəstəyəm, bütün Azərbaycan ayağa qalxıb. Bu mənim üçün bundan xoşbaxt ola bilər.
Şimdi yakın ki Allah kerimdir. Cenab-ı Prezidentimiz, Ali Başkomandanımız, birinci Vice Prezidentimiz, Mehriban Hanım, yakın ki benim ahir dəqiqəmi nəzərə alar. Mən də insan kimi son ömrümü, Allah nə ömür verib, onu yaşayam. Evim, fəxri adım, təqadım. Mən heç nə istəmirəm. Mart ayında mənim 75 yaşım tamam olur. Səhnə fəaliyyətimin də 55. Yəqin ki, bahar günümdə, yubiley günümdə devlet məni sevindirər. Yəqin, umudumu kəsmirəm. Mən yalnız prezidentim arxayınam. İnanıram, inanmışam, inanacamdır. Sənə dostlarım hamısı gəlib. Hamısı gəlməyəndə zəng eləyir. Çox, çox gəliblər, Allah razı olsun. Mən heç kimlə narazı deyiləm. Mənim dostlarım, mənim sənət adamlarım həmişə mənim olub, tək qoymayıblar məni. Bizim Milli Məclisin deputatı Qənirə Paşayeva çox sağ olsun, mən onun əllərindən öpürəm. O gəldi mənim ağır dəqiqəmdə, gəldi. Gəldi. Dedim, mən belə bilməzdim. Məyus gedirəm. Çox gələn gedirəm. Teatr rəhbərliyi gəlib direktorum. Sağ olsunlar. Gəliblər. Allah hamısından razı olsun. Gələn də sağ olsun. Gəlməyən də.